Ya şeyle. Oy. Tamam. Tamam ona kaç mı dolgraçlar? Ala. Sen karabağını vursana ofraş. Demin koyun vursun deme. Bırak bırak ne kadar ver. Ver özünü. Koy seni ver özünü. Yıkılır. Azərbaycanda ictimai narazılıq günü gündən artır. Bir neçə saat bundan öncə sosial şəbəkələrdə Qarabağ qaziləri ilə Dövlət Neft Şirkəti Sokarın neft kəmərlərinin mühafizə idarəsinin əməkdaşları arasında baş verən insidentin görüntüləri yayılıb. Əslində bu insidentin başlanğıcı dünən Sokar əməkdaşlarının vətəndaşın tikdiyi evin qanunsuz olduğunu əsas gətirərək sökməsi oldu. Deyə qardaş, neft şirkətindən gəliblər, sökürlər. Deyirlər ki, qanunsuz tikilidir. Mənim burada faktiki köhnə tikintim olub, sökürlər. Qardaş, telefonu? Buyur. Telefonu da qanunla iş görmüşsən. Sən qanunların işi bir gör də, qardaş. Qanunsuz iş görmürsən ki. Arda yazılıb mən telefonu. Yox, mən yığışdırmıram. Sən qanunla iş görsən. Bəli, bəli. Qanunsuzsam ki, gəlib sökərsən. Deyə qardaşlar, sökürlər. Neft şirkətindən gəliblər, sökürlər. Mənim burada faktiki köhnə tikilim olub. Gəlib deyirlər ki, qanunsuzdur. Qanunsuzdur, qanunsuzdur. Allah canlarını sağ olasın. Ehtiyat tut. Kırdın ev pencereleri kardeş. Qırdın ev pəncərəni, görmürsən orada pəncərə var. Hel eləmə də. A qardaş, başa düşmürsən sən? A gəl düzəməlli sök, da sökürsən düzəməlli sök. Sonra elə bir pəncərə alıb verəcək mənə. Niyə yığışdırmıyor? Qanunu şübhə yığışdırmıyor. Yığışdırmıram. Qanunu şübhə gördü. Mən çəkilişi götürüb gedirəm nazirə kabinetinə görürüm. Hansı qanunla mən sən mənim tikilimi sökürsən. Gəl bura, buradan. Gəl, keç buradan. Buradan gəl. Bayan.
Bu azmış kimi daha sonra yenidən əraziyə gələn Sokar əməkdaşları ilə ora toplanan vətən uğrunda əlil olan Qarabağ qaziləri arasında qarşı durma baş verdi. Al, al, çək. Dövət! Darıma sənə gələsən mən bəni. Telefonu çəksin lan! Gelişin. Sen hamını çeksin ay cama, hamı çeksin. Hamı çeksin telefona. Çəkin. Hə, qoy mən Əhməd öldü. Yaxşı elə. Ay. Telefon. Sən ona nə qaçmı da uğraşdır, ala. Çıx. Qarabağlılar döyürlər. Yığışmamısı bura. Qarabağlıların döyürlər. Baxın ay cama. Bax. Qarabağlıların döyürlər. Bax. Bax, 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 bizim hökumət budur. Baxın. Olub batırır bunlar. Başın qara. Maşınlar gəlin bura, gəlin bura onların maşınlar. Hey maşınlar, davay, davay, davay. Yo, yo, bəs döyür, qara dur. Davay, davay, davay. Davay, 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 bunları bir lazımdır. Sən Qarabağını vursan uğraş. Dəymin, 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 qoyun vursun, dəymə. Bəyə, bırakın, yaqasın, ver, ver özünə. Qoy, çəlik ver özünə, yıxılır. Ay, bizim maşın atmıyor. Ay, maşının orada nə gəzir axı? Veteranları döyürlər, baxın, bax, bax, bax. Daş qaya atırlar, baxın. Baxın, veteranları döyürlər, baxın. Baxın, baxın ay cəma, baxın veteranları döyürlər. Daşdığında nə, dağmısı, bir belə adam var, daşdığında uğraşları. Daşdığında uğraşları. Daşdığında, daşdığında uğraşları, daşdığında. Seydəm, seydəm, seydəm. Bax, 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 Qarabağına baxın. Təkəyək yerdə bax, sürünür, bax, bax. Bax, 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 döydülər, bax. Bax, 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 uğraşlar döydülər, bax. Yoxunuzdur sizin. Durayqa, durayqa, durayqa. Ədəy doğraş, oğraş. Durayqa, durayqa, ay cana, baxın. Baxın, baxın, Qarabağ əlini baxın, yerdə sürünür. Tırsası yoxdur, baxın. Şurada bizim polislərimiz. Atacaq bizə sən. Dəyim onun anamsın, Qarşı durmada polisin adının hallanması ilə əlaqədar Bakı Şəhər Baş Polis İdarəsinin mətbuat xidməti məlumat yayıb. Məlumatda deyilir. Sosial şəbəkələrdə polis əməkdaşlarının Qarabağ əlillərinə təzyiq göstərilməsi ilə bağlı iddialar həqiqəti əks etdirmir. İddia olunan hallarla bağlı Bakı Şəhər Baş Polis İdarəsində araşdırma aparılıb. Yaranan münaqişədə polis əməkdaşlarının iştirakı təsdiqlənmir. Aparılan araşdırmalar zamanı müəyyən olunub ki, sentyabrın 28-də günorta saatlarında Dövlət Neft Şirkətinin neft kəmərlərinin Mühafizə İdarəsinin növbə rəisi tərəfindən 102 zəng mərkəzinə Binəqədi rayonu Biləcəri qəsəbəsində qanunsuz tikinti
qeydiyyata aparılması ilə həmin şəxslərlə aralarında münaqişə baş verməsi ilə bağlı məlumat verilib. Daxil olan məlumat üzrə Binəqədi rayon polis idarəsinin 43-cü polis bölməsinin əməkdaşları hadisə yerinə gedib və tərəflər arasında yaranan münaqişənin qarşısı alınıb. Məlumatda o da deyilir ki, hadisə ilə bağlı 43-cü polis bölməsində araşdırma aparılır. Dediyimiz kimi, Azərbaycanda məmur özbaşınalığı ictimai narazılığın günü-gündən artmasına səbəb olur. Maraqlıdır ki, SOKAR prezidenti Rövnəq Abdullayev Qarabağ qazilərinə bu qiyməti verir. Əslində erməni kilisəsinə qaz veririk deyən birindən bundan artıqını gözləmək sadəlövlük olardı. Gürcüstanda kilisələrə bütün 440-a yaxın kilsə, məbəd və məscidlərə pulsuz qaz verməyə başlamışıq. Kilsələrə, bəli. O kilsələrin içərisində erməni kilsəsi də var. Bəli, erməni kilsəsi də var. Onları da pulsuz qazla təmin edirik.